Beyləqanda torpaq qalmaqalı yaşanır. Tərəflər isə şəhid bacısı və şəhid qardaşıdır. Ən üzücü məqam isə bu şəxslərin doğma bacı qardaş olmasındadır. Məsələdə dövlət qurumlarının da qanunsuzluqlara yol verdiyi iddia edilir. Ətraflı sujetimizdə bu arada Hüseynov Anarın səsləndirdiyi iddialarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq. Deməli, bu çalanın arasından orada da qabaqda da bir çala var. Oradan 44-45 metr ölçüblər. Beyləqan rayonun məhkəməsi aqrar islahatdan, daşınmaz əmlakdan kənd icra nümayəndəsi, icra şöbəsi mütəşəkkil qaydada əlbir olaraq qeyri-qanunu, yəni burada dövlət axtımız bir olduğuna görə, vərəsəlik açılmamış. Dövlət haqqı çıxarışa getməmiş, dövlət haqqı hərfi səhvliyi var, ailə üzvlərimiz, yəni özümdən başqa da mənim bacım var da, yəni bacımdır, özüməm, razılıq vermədən mənim böyük bacım gəlib burada öz başına rayon nümayəndəliyinə, məhkəmə qərarı ilə, yəni heç bir icaza, yəni heç bir qanunu sənət əlində olmadan, bax, oranı da çəkdim, bax, oradan demək olar ki, bu ortadan yeri böldürüb qanunsuz. Anamın ölmüş, rəhmətə getmiş anamdır, şəhid olmuş qardaşımdır, onların torpağın böldürüb qanunsuz, öz torpağın üstə böldürüb, burdan ara qoyub ki, gəlib bərələyəcəm. Xahiş edirəm, adiyyatı orqanlardan, televiziya kanallarından. Çox artıq dərəcədə xahiş edirəm ki, mənim səsimi, mənim videomu lazımı orqanlara, cənab prezidentə çatdırasınız, ictimailəşdirəsiniz. Bax, Beyləqan rayonun məhkəməsi, vəkil Quliyevdir, vəkili. Deyir ki, prezidentin prezident olmağının məhkəmə həll eləyir. Məhkəmə qərar verməsə, prezident seçilə bilməz. Mən başa düşə bilmirəm, bu ölkədə belə hürriyyətçilikdir. Xalq seçir prezidenti, xalq öz dövlətin, hökumətin seçir prezident eləyir. Yəni, qanunla. Hər şey qanun çərçivəsində olur. Vəkil Quliyev deyir ki, çıxarış, yəni qətnamədə belə deyim də, yəni o vərəsə oldu, olmadı, sənəd düz oldu, olmadı, məhkəmə, Beyləqan rayon məhkəməsi qərar verdi, torpaq bölünməlidir. Öz başına gəliblər bu aradan, ara qoyublar, demək olar ki, qardaşımın torpağıdır, öz torpağımdır. Mən Hüseynov Anar Hüseynoğlu, Beyləqan rayon Əhmədli kənd sakini. Mənim qardaşım da 93-cü ildə Ağdamda itkin düşüb, məhkəmə ölümü elan edib, onda qətnaməsi mən 2012-ci ildə almışam. Yəni, bacım Dilşad da gedib məni verir məhkəməyə haq demədə. 2018-ci ildə də rəhmətə getdi həmən hakim, Nəsrullah müəllim var idi. Dedi ki, qanunsuzdur bu iş. Sizin ailə üzvlərinizin razılığı olmalıdır. Ona baxmayaraq bir də təkrar gedib məhkəməyə verib, təzədən kənd icra nümayəndəsidir, Beyləqan rayon icra şöbəsidir, daşınmaz əmləkdir, məhkəmənin də bir də qərarı, saxta vəziyyətdir, yəni saxta sənətlə gəlib burada yer bölür. Mən başa düşə bilmirəm, ay hörmətli Azərbaycanda olan məhkəmə işçiləri, ondan sonra vəkillər, televiziya kanalları, hüquqşünaslar, xahiş edirəm, bu iş araşdırılsın ki, görək nə dərəcədə qanunudur ki, bu bizim ailə üzvlərimizin razılığı olmadığı halda, əmlak bir yerdə olduğu halda, bu nə dərəcədə qanunudur ki, bu öz başına gələ, burdan torpaq bölə, qaçqın gəlir, bunu örgədir, kəndimizdə qaçqın var, torpaqları da alınıb, yığıb torpağına da bunu göndərmirlər, Elməddin Əlioğlu. Demək olar ki, örgədir bunu ki, mənim torpağımı, şəhid qardaşımı torpağıdır, anamın torpağıdır. Elə o, nətər deyim, o başı söyüq bacımı torpağıdır, ala özü əkə. Gəlib burada hal-hazırda, bura mən xərç qoyub düzəltdirmişəm. Bura bir yararsız, bir çökək bir yer idi. Bax, bax, bu deyə burada da görkür o suduran yerləri, çökək yerləri, o göylük yerlər, amca o suduran yerləri idi. Düzəltdirmişəm. Yəni, xərç çəkib əziyyət çəkib. İndi gəlib buradan bərə çəkmək istəyirlər, məhkəmə gəlib, icraçılar gəlib buradan çala qazıb. Xahiş edirəm, bu qanunu araşdırılsın. Yəni, çıxarışa sənətimiz getməmiş, hərf səhvliyi olduğu halda, ailə üzvlərinin razılıq protokolu olmadan, vərəsəlik protokolu də, yəni, belə deyim ki, sənə, bizim icazəmiz, razılığımız olma, ailə üzvlərinin məhkəmə yığmalıdır bir yerə, razılıq protokolu yazılan notarus təsdiq eləmiyə, qanunsuz şəkildə gəlib burada icra şöbəsi deyilib, burada yer ölçüb qoyub ona ki, gəl otu götürəndən sonra buranı bərəni çək, çıxsın, geçsin, anar kimdir?
Bu nə dərəcədə qanunudur? Xahiş edirəm, mənim səsimə səs verin. Bütün televiziya kanallarından xahiş edirəm ki, nə tər deyim, mənə köməklik göstərəsiniz, mənim şikayətimi lazım orqanlara çatdırasınız. Bu Beyləqan rayonunda hürriyyətçilik başa alıb gedir.